اما جردلر الان شو سران واردلر دلر نان خورمانı verdiniz kənizine ne diye apar bular dövdübler yorulublar əsirdilər bəlkə biyaz yiyələr cana gələr kəniz gəldi tez qayb diyəlində nan xurma çox eşidibsiz bax hamızdan iltimas edo amma gözəldir də hamızdan iltimas edo elə ki qayıtı xanım bir baxdı məbibə bir baxdı kənizinə niye nanı xurmanı vermedin bular meyl eləyələr birden dedi xanım bular neyler sədəqə bizlərə haram edir Ümmü Həbibə kəniz Zeynəbdi özü alimədi baxın elə qurfəniyən deyən şağa gəldi o səranın yanına dedi deyin görün böyüküz kimdi Zeynəbi dörələdilər öz kənizi tanımasın gəldi qabağa xanım məgər sən kimsən deysən bizə sədəqə qaram idi onda baxdı Ümmü Həbibiyə mənə bax bir ləhzə Ümmü Həbibə necə məni tanımayacaq xanım məni adımla deysən mən səni tanımıyam dedi Ümmü Həbibə gecə quslu verilən Fatimənin Zeynəbiyə başı məqrabidə münşək olanın Zeynəbiyəm dedi o xanım mən deyən Zeynəb aləmdə havadar yollar al məndən əyləşim bax Əli Əkbər kimi yollarda pərəzdar yollar mən deyən Zeynəbiyin Əbbas çılodar yollar O xanım getsə qaraya Məqdəminə gül tökülər Bamilərdən nə sənin zək başına gül tökülər Xanım bir baxdı Ümmü Həbibiyə Dedi bəs dayı Ümmü Həbibəyə Daxı qanım dinək Sən deyən Zeynəbə mənmə evimi yıxdı fələ Yaralı xanımək